Salam dostlar, bugün 5-ci sinif təbiət iş dəftəri 2-ci hissə mövzu 39-un davamını izah edəcəm. Səhifə 64 və 65. İkinci tapşırıq. Televiziya xəbərlərində Pələy və balalarının kənddə qida axtarışında olarkən görüldüyü bildirilir. Pələklərin kənddə yem axtarmalarının səbəbi nə ola bilər? Onlar ovlama bacarıqlarını itiriblər, bu deyil. Onların ov yerlərinin çoxu dağıdılıb, bu da uyğun deyil. İqlim dəyişikliyi heyvanların qidalanma vərdişlərini dəyişib, bu ola bilər. Onlar kənddə yeni məskən axtarışındadırlar, bu isə uyğun deyil. Deməli, düzgün cavab C variantıdır. C-ni işarələyirik. Şəkillərdə verilən torpaq çirklənməsinin səbəblərini müəyyənləşdirib boşluqlara yazın. Deməli, burada görürük ki, kimyəvi dərmanlardan istifadə olunur. İkinci şəkildə görürük, zibil və tullantılar təbiətə atılıb. Zibil və tullantıların təbiətə atılması. Üçüncü şəkildə görürük ki, zavod və fabriklərin fəaliyyəti verilib və bunlardan torpağı çirkləndirən səbəblərdən biridir. Zavod və fabriklərin fəaliyyəti. Və axırıncı şəkildə də görürük ki, tikinti və qazıntı işləri görülür, məncə elədir. Səhifə 65, tapşırıq 4. Təcrübədə A, B və C çaylarının içərisində eyni sayda canlı xanı balığı olan 3 qəfəs yerləşdirilib. 6 gün ərzində canlı xanı balıqlarının sayı hesablanıb. Aşağıdakı qrafik nəticələri göstərir. Verilənlərə əsaslanaraq hər bir cümlənin doğru, yanlış ya da mümkün deyil kimi işarələyin. Deməli, başlayaq. A çayı C çayından sürətli axır. Bu mümkün deyil, çünki bunun haqqında heç nə verilməyibdir. A çayı C çayından az çirklənib. Bu doğrudur. Qəfəslərdən birindəki canlı xanı balıqlarının sayında artım var. Xeyr, heç birisində artım olmayıbdır, ona görə də yanlışdır. C çayındakı qəfəsdə canlı xanı balıqlarının sayı hər gün azalır. Bu doğrudur, görürük ki, C çayında çox azalma baş verir hər gün. 5-ci, bütün 3 qəfəsdəki canlı xanı balıqlarının sayı təcrübəsinin əvvəlindəki qədərdir. Bütün 3 qəfəsdəki canlı xanı balıqlarının sayı təcrübənin əvvəlindəki qədərdir. Bu isə yanlışdır, çünki onların sayında azalma olur. Bütün 3 qəfəsdəki canlı xanı balıqlarının sayındakı azalma yırtıcı balıqlara görədir. Bu isə mümkün deyil. Bu haqda bir şey yazılmayıbdır. Bugünkü dərsimizdən bu qədər dostlar. Hələlik.